2025-2026 tədris ili üzrə fən aylıqları növbəti fən aylığımız keçirilir. Həftənin əvvəlində biologiya aylığı keçirdik, çox yüksək səviyyədə keçirdik. Bugün də kimya aylığını keçirdirik. Ümumiyyətlə, il ərzində bütün fənlərdən aylıqlar inşallah keçirdəsiyik, planlaşdırmışıq, əmrləşdirmişik. Bugün də dediyim kimi kimya aylığımızdır. Məktəbimizin kimya müəlliməsi, Xuraman müəllimənin təşkil etdiyi tərtibat çox yüksək səviyyədədir. Şagirdlərimizə də baxıram ki, hamısı hazırlıqlı, tərtibat yüksək səviyyədə təşkil olunur. Müəlliməmiz, kimya müəlliməmiz az müddətdir ki, bizim məktəbimizdə çalışır, amma işlədiyi bu bir ay dövründə görürük ki, çox irəliləyişlər var kimya fənnindən. Buna görə rəhbərlik adından, məktəbimiz adından təşəkkür edirik. Kimya aylığına da şagirdlərlə, müəlliməyə uğurlar arzulayırıq. İnanıram ki, tərtibata baxıram, görürəm ki, çox yüksək səviyyədə almasıdır. Kimya olmazsa inkişaf olmaz. Kimya olmazsa həyat olmaz. Maddənin tərkibini, quruluşunu, xassələrini, çevrilmələrini, bu çevrilmələr zamanı baş verən hadisələri öyrənən texniki elmə kimya deyilir. Kimya bu günə qədər 5 əsas mərhələdən keçmişdir. Ancaq kimyanın elmi metodu inkişafı 17-ci 18-ci əsrlərdən başlamışdır. Kimya ilə məşğul olan mütəxəssislər əl-kimyasıdır. Elmə qızıl əldə etmək kimi məqsədlərlə təcrübələr aparıldı. 17-ci 18-ci əsrlərdə Robert Boyle, Mikhail Lomonosov və Dmitri Mendeleyev kimi böyük alimlər kimyanın elmi əsaslarını yaratdılar. Mendeleyev 1869-cu ildə kimyəvi elementləri, dövrü qanunu və dövrü stilini kəşf etdi. Kimya elmi bu gün həyatın bütün sahələrində mühüm rol. Həmçinin kimya, biologiya və fizika elmləri ilə kimya sıx əlaqədədir. Bu gün 21-ci əsrdə artıq nüvə kimyası, biokimya kimi sahələr yaranmış, atom molekul tərimləri, fikirlərə dərinləşdirilmiş şəkildə öyrənilmişdir və kimyadan tibbdə, sənayedə, kənd təsərrüfatında istifadə olunur. Dərmanlar, geyimlər hamısının arxasında kimya dayanır. Kimya həyatın, maddənin və elmin ayrılmaz bir hissəsidir. Bir sözlə, hər şey kimyadır. Birinci qrupu. Burada əsasən güclü, amma yumuşaq qəhrəmanlar yaşayır. Əsas oyuncular lityum, natrium, kalium. Hər biri son qat elektronuna görə çox aktivdir. Fiziki xassələr yumuşaqdır, parlaqdır, bıçaqla kəsilə bilərdir və suyun üzərində üzə biləndir. Kimyəvi macəraları su ilə görüşəndə hidrogen buraxır və qələvi əmələ gətirir. Məsələn, natrium hidrooksid. Oksigenlə rastlaşanda oksid əmələ gətirir. Məsələn, natrium oksid. Oksigenlərlə birləşəndə, halogenlərlə birləşəndə duz əmələ gətirir. Məsələn, natrium xlor. Təbiətdə sərbəst halda olmalar. Duz və minerallar içində gizlənirlər. İstifadəsi isə gündəlik həyatımızda duz, sabun, bateriya, kağız və hətta dərmanlarda da iştirak edir. Qəhrəmanlar jurnalisti. Gələn insanları. Dövrü cədvəlinin birinci qrupu yumuşaq aktiv qəhrəman. Əsas oyuncuları lityum, natrium, kalium, trison, elektron. Su ilə H2O üstəgəl qələvə əmələ gətirir. Oksigenlə oksid, halogenlə duz əmələ gətirir. Təbiətdə sərbəst yoxdur, duzlu minerallarda olur. İstifadəsi duz, sabun, sənaye, torpaq metalları. Dövrü cədvəlinin ikinci qrupu sakit, amma güclü qəhrəman. Əsas oyuncuları berilyum, magnezium, karbon, silisium, barium, radiyum. 2 elektron su ilə yavaş reaksiya, üstəgəl qələvi. Oksigenlə oksid, halogenlə duz və minerallarda. Təbiətdə sərbəst yoxdur, duz və minerallarda. İstifadəsi tikinti, sənaye, dərman. Aktiv və rəngli qəhrəmanlardır. Dövrü cədvəlinin 7-ci qrupu və tək elektronlar çatışmamazlığı ilə çox aktivdir. Əsas oyuncuları dəmir, xlor, berium, kükürt. Fiziki xassələr dəmir və xlor, qaz, berium, maye, kimyəvi macəraları. Metallarda duz əmələ gətirir. Natrium üstəgəl xlor bərabər natrium xlor. Su ilə bəzi hallarda yavaş reaksiya verir. Təbiətdə əsasən birləşmələrdə sərbəst halda nadir istifadəsi, dezinfeksiya, boya, dərman, sənaye, duz. Gəlin spirt haqqında məlumat öyrənək. Spirt elmi adıyla etanol və ya etil spirt adlandırılır. Spirt rəngsiz, yandırıqda alov verən, xarakterik qoxulu bir mayedir. Gəlin onu biraz ətraflı tanıyaq. Spirtin növləri.
Spirit ümumi adı olsa da müxtəlif növləri var. Etanol spirit, etil spirit adlandırılır. İçkilərdə, tibbdə və kosmetik məhsullarda istifadə olunur. Metanol spirit, metil spirit adlandırılır. Çox zəhərlidir. Texniki məqsədlə, yəni yanacaqda, həlledici istifadə olunur. İzopropalar spirit dezinfeksiyada və təmizləyici vasitələrdə istifadə olunur. Spiritin xassələri rəngsiz və şəffaf mayedir, su ilə asanlıqla qarışır, asanlıqla buxarlanır və yanıcıdır və xüsusi qoxuya da malikdir. Spirit xüsusi yerlərdə istifadə olunur. Məsələn, tibbdə, sənayedə, gündəlik həyatda və s. yerlərdə istifadə etmək mümkündür. Təbii spirit maye və şəkərin qızqırması nəticəsində əmələ gəlir. Bu proses meyvələr, çörək bişirməsində və bəzi içkilərdə hazırlanmasında istifadə olunur. Əsas təməli nədir? Əlbəttə oksigen. Canlı hüceyrələrin tələffüzündə əsas rol oynayan oksigensiz həyat mövcud deyil. O, yer kürəsindəki canlıların 65%-ni təşkil edir. Kimyada, biologiyada mühüm rolu olan oksigen, Mendeleyev cədvəli 6-cı qrupda 2-ci dövrdə yerləşir. Oksigenin sıra nömrəsi 8, nisbi atom kütləsi isə 16-dır. İki azotropik şəkil dəyişməsi olan oksigen rəngsiz, qoxusuz və yanmanı dəstəkləyib özü yanmaya, suyun, H2O-nun tərkibinə daxil olan bir çox maddə ilə birləşmə əmələ gətirən aktiv qeyri-metaldır. Eyni zamanda oksigendən bir çox sahədə istifadə olunur. Məsələn, tibbdə, yəni süni tələffüz aparatlarında, sənayedə, polad istehsalında, qaz qaynağında və s. istifadə olunur. Bir sözlə oksigen varoluşdur. Karbon dövrü sistemin 4-cü A qrupuna aid kimyəvi elementdir. Atom nömrəsi 6, nisbi atom kütləsi 12-dir. Karbon təbiətdə həm saf halda, həm də birləşmələr şəklində mövcuddur. Karbonlar karbon qazı əmələ gəlir. CO2, almaz, şəffaf, qrafit isə qara və elektrik keçiricidir. Karbon oksigenlə birləşərək karbon qazı əmələ gətirir. Karbon bütün üzvü maddələrin əsasını təşkil edir. O canlı orqanizmdə yanacaqlarda və sənayelərdə istifadə olunur. Karbon həyatın üzvü birləşmələri və enerji mənbələrinin əsası təşkil edən çox vacib kimyəvi elementdir.